Rusiya qoşunları aprelin 20-sində Ukraynanın Donetsk vilayətinin Novomikaylovka kəndinə nəzarəti ələ keçirib. Bu barədə Lentru məlumat yayıb. Bildirilib ki, aylarla davam edən hücum Ukrayna silahlı qüvvələrinin Uqledar qrupunun Cənub Donetsk istiqamətində məğlubiyyəti ilə başa çatıb. Hazırda kənardakı son evlər minalardan təmizlənir. Qeyd edilib ki, hücumda 155-ci Dəniz Piyada Briqadasının əskərləri iştirak edib. Hərbi müxbir Semyon Pekov Rus qoşunlarının Donetsk vilayətinin Semanovka kəndinə də nəzarət ələ keçirdiklərini bildirib. Hər iki məlumat hələ ki, Ukrayna tərəfdən təsdiqlənməyib.